Dekabrın altında Azərbaycan İnsan Hüquqları Evində Rasional İnkişaf Rında Qadınlar Cəmiyyəti, BMT-nin Qaçqınlar Özü Ali Komissarlığı və BMT-nin Əhali Fondunun dəstəyi ilə qadınlara qarşı zorakılıq mövzusuna dair film festivalına başlayıb. Festival gender əsaslı zorakılığa qarşı 16 günlük kampaniya çərçivəsində təşkil olunub. Festival zamanı müxtəlif ölkələrdə gender əsaslı zorakılıq mövzusunda çəkilmiş filmlərin nümayiş etdirilməsi nəzərdə tutulur. Təşkilatın nümayəndəsi Leyla İsmailova bildirib ki, festival dekabrın altından start götürüb və 9-da davam edəcək. Filmlər gün ərzində saat 14:00-dan 17:00-a dək nümayiş etdiriləcək. Festival çərçivəsində 12 film nümayiş etdiriləcək. Hər gün 3 film nümayiş etdiriləcək. İsmailova onda qeyd edib ki, bu kampaniya dünya üzrə keçirilir.